Salam, hər vaxtınız xeyir. Bu videomu məndən çox xahiş elədi. Xəbərnur info və Abdullah ilə mən söhbət apardım. Bura gəlmək istirdi. Gəlmək ehtiyac yoxdur. Mən fikirlərimi elə buradan ona çatdıracağım və inşallah o da paylaşacaq. O mənə dedi ki, müəllimə, bu son zamanlar Munirin də söhbəti yayıldı ki, siz o Munirin üstünə getdi, siz onu danladınız, o bir uşaqdır, falandır, filandır. Mən sizə bir şey deyim ki, yəni belə bir şey var. Mən qorxuram. Bu 16 ildə mən bu cürdə getmişəm. Mənim müəllimim də narahat olub indiyə qədər də. O da bax bu cür idi. Eynən mənim kimi. O necə mənə dərs keçdisə, necə bizə qayğı göstərdi, bizə görə narahat olurdusa, mən də hal-hazırda o cürəm. Bəli, mən bunun yerinin üstünə getdim, amma elə getmədim. O videoda siz biraz sürətlənmə oldu, səsi yüksəltdim, artırdım ki, yəni el insanlar var ki, hava soyuqsa dolanda, yolda çəkəndə səsdə problem olur da, yəni xışıltılı olur, biraz səsi təmizlədik, falan filan, yəni biraz montaj var orada. Və o uşaqlar da ki, bu yeri qoyaq qırağa. Gəlin əyri oturaq düz danışaq. Bugünlərdə mənim bu videomdan sonra bir neçə müəllim, valideynlə söhbət apardım. Şəxsimə yazdılar. Dedilər ki, müəllimə, bilirsiniz, siz düz eləyirsiniz. O günlərim deyir, valideyn gəlib mənim yaxamdan yapışıb ki, mənim bu uşağı niyə evə geç gəlir? Sən niyə o uşağı dərsdən sonra saxlayırsan? Sən onu burada nə iş gördürürsən? Valideyn, müəllim də dedi ki, mən başa düşmədim, nə demək istəyirsən? Mən sənin uşağımı vaxtında evə yolluyuram, dərsimi bitirəndən sonra. Dedi, ola bilməz, deyir ki, müəllim məni filan saata qədər məktəbdə saxlatdırır. Axırda uşağı araşdırdılar ki, uşaq pis kurqa düşmüşdü. Biz müəllimik, siz valideynsiz. Uşağın məktəbdə nə etdiyindən bəzən xəbəriniz olmur. Sonra da müəllimləri başlayırsınız tənbih etməyə, müəllimə deyirsiniz, töhmət verirsiniz, müəllim mənim uşağımdan maraqlanmır. Bəs valideynlər siz uşağınızdan maraqlanırsınız. Bugün hər hansı bir uşaq bir gün dərsdən qalırsa, onu necə xəbər verirsiniz? Bu kənd yerində bir dənə yeganə mənəm ki, valideyn 15-20 dəqiqə qalmış mənə məlumat verir. Bir gün qalmış mənə məlumat verir ki, müəllim, sən uşaq niyə dərsə gəlməyəcək? Hansı da valideyn mənə xəbər eləyəndə, mən telefonumu əlimə alıb və yaxud da SMS-lə yazıb ona məlumat alım ki, xeyri ola sən mənə xəbər eləməmsən, mən burada narahatam. Varmı elə müəllimlər? Varmı mənim kimi işləyən müəllimlər? Yenə başlayacaqsınız demək ki, Leyla müəllim yenə mənəm deyir. Xeyr, bugün narkomaniya baş alıb gedir, bugün uğurluq baş alıb gedir, bugün ərim uşaqları maşınlar vurur, uşaq məktəb adıyla evdən, universitet adıyla məktəbdən çıxır gedir, evdən daha doğrusu çıxıb gedir. Hara gedir onu bilirsiniz siz? Niyə onları bəs vaxtında fikir vermirsiniz? Axırda nə olur? Ya uşağın Allah eləməmiş kimi ölüsü tapılır, ya uşaq narkoman olub. Günahı kimdədir? Müəllimdədir. Müəllim də valideynə zəng edib deyəndə ki, sən uşağı niyə məktəbə yollamamsan? İllər 2-3 ay bundan əvvəl xəbəriniz var da, neçə ay bundan əvvəl bir müəllim işin üstünü açdı. Uşağı evdə bağlı saxlayırdılar, uşağı açsız saxlayırdılar. Kim onun açdı? Qonşular mı açdı? Yoxsa valideyn açdı dedi. Yalanın ana deyirdi ki, xəstəyəm, narahatam. Ata deyirdi ki, belədir. Axırda gəldilər, gördülər, nə oldu? Uşağı narkomanda eləyən anatı olmuşdu. Uşağı pis vəziyyətdə aç susu saxlayan da anatı olmuşdur. Bəs niyə onların üstünə gedilmir? Biz müəllimlər nə qədər necə deyərlər, nə qədər insanların gözünü açdıq. Mən indi pis olmuşam. Niyə? Çünki mən uşağı danıyıram ki, niyə vaxtında gələcəkdir uşaq. 15 dəqiqə, 5 dəqiqə gecikib də sabah onun başına bir şey gəlsə ona kim cavab verəcək? Kim cavab verəcək? Siz mi cavab verəcəksiniz? Yox, gəlib bax mənim yaxamdan yapışacaqlar. Mənim 4 əvladım ağlı-yaqla qalacaq. Onlar mənə dolma büküb gətirəcəklər həbsxanayı ki, yaxşı müəllim olsaydı uşağın pisini vaxtında açardır. Bugün dəfələrlə elə olubdur. Uşaq evdən deyib ki, mən məktəbə gedirəm. Bəs yaxşı o, araşdırıblarmı ki, hara gediblər? Mənim zəngimdən sonra valideyn bilib ki, uşağı it qapıbmış, ona görə bu qayıdıb çıxıb gedib evə, yolda qonşuya dönübdür. Eləsi olub ki, məktəb adından evdən çıxıb nənəsi ilə gedib. Eləsi olub ki, elədir. Yəni, bax, kim həqiqətən də bu düzünü bilirsə, mənə desin ki, Leyla müəllim, düz deyirsən və yaxud da səhv deyirsən. Demək, Xəbərnur infoya mən məlumat verdim bu barədə və dedim ki, inşallah çəkərəm bir video, sizə atarım. Sizin bura gəlməyinizə ehtiyac yoxdur. Bəli, narkomaniya baş alıb gedir, uğurluq, uşaqlar bugün məktəb adıyla evdən çıxır, evə gedirəm deyib, başqa yerlərə dönür. Hamısının günahkarı da sonra gəlib müəllim çıxır. Müəllim bugün məlumat əldə eləməsə, bugün müəllim hər gün uşaqla maraqlanmasa, elə uşaqlar var ki, həftələrlə məktəbə gəlmir. Adı var, özü yoxdur. Niyə? Maraqlanırsa, sabah bir şey olsa, nə olacaq? Bizim kətdə bu yaxınlarda 1-2-3 ilin söhbətidir, maşın açmışdır. Kimləri idi onlar? Məktəblilər. Niyə?
Alağa pambığa gedirdilər. Ana deyir ki, mənim imkanım yoxdur ona görə. Mən uşağıma parmalıyam. Bəs yaxşı, sabahların bir şey olanda nə olur? Heç nə. Gəlib müəllimi boğmaq istəyirlər. Müəllimi cəzalandırmaq istəyirlər. Yazıq müəllimlər. Allah niyə bu peşəni yaratdı, mən bilmirəm. Bizim sayəmizdə bu günlərim hər şey var. Nizam, intizam, düzgünlük. Amma baxıram ki, müəllimlərin ağzının üstündən də vurmaq sizdədir. Sizlər, müəllim olmayanlar, hətta müəllim adını alıb, amma layiqincə bunu yerinə yetirməyənlər bugün bizim başımıza stol keçirtmək istəyirlər. Ki, səsini kəs, ağzını bağla, hədə qorxular, falan filan. Niyə? Çünki yenə deyirəm. Biz hamımız deyir bir qaptan yemək yeyirik, hamımız həmkarıq, amma ən çox da yazanlar, onu demək istəyirəm ki, yəni müəllimlər, gəlin əyri oturaq düz danışaq ki, biz müəllimlər çox səhlənkarlıq eləyirik. Bugünlərim hansısa pis hadisə baş verirsə, bugün uşaq ələ əyri olursa, bunundan xəbərimiz var, anıya demiriksə, bugün uşaq hansısa bir uşağı üstünə bıçaq gətirirsə, bunu valideynlərə xəbər eləmirik, vaxtında bunun üstünə düşmürük, cinayətkar da olur, ələ əyri də olur, Üniversitetə girmişəm adı ilə, yüksək bal toplamışam adı ilə uşaq başqa yerlərdə günün keçirdir. Axırda da gəlir, nə olur? Gəlin boynumuzu Allah gələ, yəla müəllim düz deyir. İnşallah da yaxşı olar. Sizə arxayına, siz də inciməyin məndən, müəllimlər də, valideynlər də, şagirdlər də ki, mən belə bir söhbətlərdə aparıram. Amma istəyirəm ki, zamandan siz də görəsiniz ki, lazımdır. Nəzarət ciddi, məktəb, valideyn, şagird münasibəti ciddiləşməlidir. Və bu söz-söhbət bağlanmalıdır. Əgər uşağın problemi varsa, valideynin problemi varsa, müəllimin problemi varsa, üçü də araşdırılmalıdır, üzləşməlidir. Bugün hansısa bir valideyn müəllimə zəng edib deyir ki, niyə uşağa ev tapşırığı vermirsən? O uşaq bilirsiniz evdə gedib nə deyir? Özləri yaxşı biləcək kimlərdir. Gedib evdə deyir ki, müəllim bugün dərs keçmədi, belə deyirəm yaxşı. Sinifimizdə 100 uşaq var. O 100 uşaqdan zəng edin, soruşun, görün. Ev tapşırığı verilib, verilməyib. Uşaqlar deyir ki, bəli, müəllim, filan şey vermişsiniz, bəs mən şey vermişsiniz. Yaxşı, bəs o valideyn niyə vaxtında üstünə düşmür? Çünki o uşaq oxumaq istəmir. Bax, ona görə də bizi pis vəziyyətdə qoyurlar. İnşallah da yaxşı olar. Mən də əminəm ki, düzələcək. Bəli, Leyla müəllim deyir, illərdir deyir və görürəm ki, bunun nəticəsi də var, xeyrimizədir. Bəzilərinin gözünü açıram deyənə, onlara da hədə qorxu artıq gəlməyə başlayıblar. Leyla müəllimdən uzaq durun, sizin baş beyninizi aparacaq, beyninizi yuyacaq, nağaracaq. Amma niyə? Əgər bir müəllimlər ki, uşaqlara deyirsə ki, sus, məktəbdə olanı evdə gedib deməkinə, yəni bugün mən pis keçmişəm və yaxud da yaxşı keçmişəm, amma mən xahiş edirəm, burdan valideynlərə deyirəm, səslənirəm, çox xahiş edirəm. Əlavə müəllim yanına göndərsəz də, göndərməsəz də, hər gün uşağınızla oturun, ən azı 5-10 dəqiqə söhbət aparın, görün məktəbdə nə problemləri var, müəllim necədir, müəllim uşaqlarına necə rəftar eləyir. Ondan sonra siz görəcəksiniz ki, yəni nədir, nə deyil, mən də anayam və 4 övladım da məktəbə gedir. Onlardan gələn şikayətlər artıq azalıb, çünki niyə, səhvlərini başa düşüblər. Amma yerdə qalan məktəblərdə bu problemlər həll olunurmu? Xeyr, əksinə, mənə gələn zənglər, mənə gələn məlumatlardan görürəm ki, 5-6 direktor, 5-6 müəllim artıq dediyim sözlərlə artıq razılaşırlar və onlar da özlərinə çəki düzən veriblər, dərslərinə ciddilik yaranıbdır. Ona görə də çox xahiş edirəm, uşaqlarınızla xüsusi söhbət aparın, bəli, onlarla maraqlanın, onları sevin, başınızı telefonla, qohum-əqrəbə ilə qatmayın, başqasının sözünə fikir verməyin, ay müəllim üzgöz olma, ay kətçində üzgöz olma, elə eləməyin. Uşaqlarınızın gələcəyi sizin əlinizdədir. Əgər onu yenidən dünyaya gətirəcəksinizsə, boş verin. Amma yox, bilirik ki, hamımız həftədə, gündə bir dəfə dünyaya gəlmirik, ömürdə bir dəfə dünyaya gəlirik. Ona görə də gəlin, sevib sevilək və övladlarımızı qoruyaq, pis günləri qoymayaq həyatımıza girsin, yaxşı ətrafımızda hər zaman yaxşılıqlar olsun və övladlarımızın qədrin bilək, övladlar da böyüklərin qədrin bilsin, böyük kiçiyə hörmət qoysun, bunları da hamısını ən çox güc düşür müəllimlərin üzərinə və biz müəllimlər bir olaq, yaxşılığa doğru aparaq və təhsilimiz çeylənsin. İnşallah yaxşı olar, həmişə bax belə üzümüz gülər və bizim şagirdlərimiz bizi belə gözəl hər yerdə təmsil edərlər. Hər şeyə nəzarət edin, çox xahiş edirəm.